Azərbaycanda həyata keçirilən iqtisadi siyasətin əsasında insan amili dayanır. Bu siyasətə uyğun olaraq əhalinin keyfiyyətli və təhlükəsiz qida məhsulları ilə təminatına xüsusi önəm verilir. Bu istiqamətdə keyfiyyətli çörək və çörək məmulatları istehsalı ən əhəmiyyətli sahələrdəndir. Ona görə də elit toxumlardan istifadə olunmaqla ölkəmizdə taxıl istehsalı ildən ilə artırılır. Buna uyğun olaraq çörək bişirən müəssisələrin də sayı çoxalır. Onlardan biri də sahibkarlığın inkişafına dövlət dəstəyinin nəticəsi olaraq Göyçayda fəaliyyət göstərən çörək və şirniyyat istehsalı müəssisəsidir. Bu müəssisədə bişirilən çörəkdən göyçaylılar razılıqla danışırlar. Fərdi çörəklərindən daha çox istifadə edirəm, çünki onlar daha keyfiyyətli, daha çəkidə ağır. Yəni, ən xoşladığım çörəklərdən biri odur. Fərdi sektə bişirilən çörəyin ətri və dadı alıcıya ev çörəyini xatırladır. Göyçayda əhalini bu strateji və zəruri məhsulla təmin etmək üçün artıq 20 ildir ki, fəaliyyət göstərən fərdi çörək sexi ən müasir avadanlıqla təchiz edilib. Amma məhz burada sobadan çıxan çörəyə nəinki rayonda, hətta qonşu rayonlarda da şöhrət qazandıran başqa amil də var. Onun özünə məxsus dadı, tamı, qoxusu. Bu çörəyə necə deyərlər, tam dədə-baba qaydasına uyğun hazırlanır və halallığını qoruyub saxlayır. Müqəddəs neymətin ərsəyə gəlməsi üçün əvvəlcə xəmir yoğrulur, açılır, sonra kündələnir. Bu ənənəvi üsul həm çörəyin dadına dad qatır, həm də tez xarab olmasının qarşısını alır. Unun ələnməsi, duzu və suyunun da öz yerində olması mütləqdir. Həm xəmir yoğururam, həm kündə götürürəm. Bizim bu şeyxin çörəyinin şəhərdə çox tələbatı var. Keyfiyyətli çörəklərimiz olur. Bir dənə şikayət də yoxdur çörəyimizdən. Necə deyərlər, çörəyi ver çörəkçiyə, birini də üstəlik. Göyçay fərdi çörək müəssisəsində hazırlanan məhsulun keyfiyyəti bir yana, qiyməti də alıcını qane edir. Özdə daimi alıcılar yalnız müəssisədə hazırlanan çörəyin deyil, ləziz şirniyyatların da dadına yaxşı bələddilər. Biz bu sexdə çalışırıq, şirniyyat sexində. Səhər 8-də işdə oluruq, 6 nəfər çalışırıq. Xəmiri yoğurandan sonra hər ən öz işi var. Birimiz kündəyə vırırıq, çəkirik, yuxanı hazırlayırıq. Şor çörəyini, kilosundan asılıdır. Ondan sonra bulku da eləyirik, dalıcan da rulet eləyirik. Amma təhvil prosesinə qədər çörək və şirniyyat məhsulları ciddi laborator nəzarətdən keçirilir. İstehsal prosesində həyata keçirilən sanitar gigiyenik qaydalar heç də böyük müəssisələrin yoxlama üsulundan geri qalmır. Birinci növbədə unun keyfiyyəti yoxlanılır, unun nəmliyi yoxlanılır, özəyi yoxlanılır və turşuluğu yoxlanılır. Məhsə Göyçay şəhərində və ətraf rayonlarda fəaliyyət göstərən dəyirmanlardan aldığı əla növ unu təxminən 10-15 gün ambarlarda saxlayır. Keyfiyyəti daha da yüksərsin deyə. Sonra təkrar ələnən un xəmir şəklinə salınır, istehsala verilir. Əla növ buğda unundan bişən dəyirmi çörəyi, ikinci növ qara çörəyi və lavaşın tamı və keyfiyyəti hər kəs tərəfindən bəyənilir. Elə buna görə də Göyçayla yanaşı, Ucar, Ağdaş, Ağsu, Zərdab rayonlarında da bu çörəyə tələbat artır. Məhsulun lazımi ünvana çatdırılmasına gəlincə, burada da rahatlıq, operativlik və gigiyenik təmizlik alıcıların ürəyincədir. Göyçay ətrafı rayonlara, Göyçayın özünə, mağazinlərə çörək, qablaşdırılmış çörəkləri aparıram. Hal-hazırda indi də mağazinə gedirəm. Yəni, bugünkü günü bizim çörəyimizə tələbat çox olduğuna görə, gündə 3-4 dəfə mağazinlərə çörəklərimizi veririk. Hal-hazırda hamı bizim çörəkdən razıdır. Ona görə də tələbat çoxdur. Tələbat artdıqca rəqabət də güclənir. Fəaliyyətə ilk başlayanda sutqalıq istehsal gücü 1 ton olan müəssisənin imkanları indi 6 tona çatdırılıb. Amma hədəf daha böyüdür. İstehsalı artırmaq və bazarı genişləndirmək. Bunun üçün şərait də var, çörəyə dəyər verən zəhmətkeş işçilər də. Seximizdə 16 nəfər işçi çalışır. İş 2 növbəlidir. İşlədiyimiz müddətdə çalışmışıq sexin. Yeni avalandıqlar təmin edək. Hal-hazırda 3 çeşiddə çörək istehsal edirik və şərq şirniyyatı istehsal edirik. Çalışırıq ki, rayon əhalisini keyfiyyətli məhsullarla təmin edək. Taxılçıların zəhmətinin və belə müəssisələrin fəaliyyətinin nəticəsində bu ildə çörəkdən boluq. Çörəyin bolluğu isə təkcə ərzaq təhlükəsizliyinin təminatı deyil, həm də vətənin qüdrətidir. Jalə Əskərova, Samir Quliyev, Şahmurad Məmmədov, Nərmin Xəlilova xəbərlər.